çox fəzilətlidir. Müqəddəratın təyin olunmasında Qədr gecəsindən əlavə bu gecənin də önəmi var. Hətta deyirlər ziyarətlər də bu gecə yazılır. Ziyarət arzusunda olanlar o gecədə dua eləsinlər, ziyarət. Başqa nə hacətləri var, dua eləsinlər. Şabaniyə münacatını oxumaq yaxşıdır. İmam Zamanın öz ziyarəti var. 100 dəfə təsbihat ərbəyə deyə bilərsiniz. Subhanallah və elhamdülillah və la ilahe illallah və Allahu Ekber. Bunu 100 dəfə demək olar. İstiğfar eləmək olar. Öz dili üzdən kimin gücü nəyə çatır? 2 rükətdə namaz qılıb dua eləsə işdir və ən fəzilətli əməllərdən biri, bəlkə də birincisi bu gecə bir üstü açıq yerdə hündürlüyü olsa lap yaxşı olsa. Olmasa elə üstü açıq bir yerdə bir insan üzü qibləyə dayansın, sağa sola və göyə baxsın, desin Esselamu aleykə ya Əba Abdillah, Esselamu aleykə və rəhmətullahi və bərəkatuhu. Bunu bir-iki cümlədir. Esselamu aleykə ya Əba Abdillah, Esselamu aleykə və rəhmətullahi və bərəkatuhu. Kim bunu eləsə, elə bil Peyğəmbərlərin hamısı ilə görüşüb, bunları ziyarət edib. Yəni, sabahki gecənin qədrini bilin, çox fəzilətli, gözəl gecədir, ona bərat gecəsi də deyirlər, duaların qəbul olduğu gecədir və sizdən bir kiçik qardaşınız kimi xahiş edirəm, elə bu sözümü də yadda saxlayın ki, məni də dualarınızdan yad edirsiniz, mən sizin nökərünüzəm, xidmətçinizəm və hər bir ağa da gərək öz nökərini də hərdən dualarında yad eləsin. Ona görə də sizin hamınızdan dua xahiş edirəm, dualarınızda bir-birinizi dua eləyin və o Həzrətin, o İmam Zaman əleyhissalamın zuhurunu, gəlişinin tezliyini Allahdan istəyək.